Allah heç bir valideyni övladından sınağa çəkməz. Bir ana yazdı mənə, dedi ki, bir oğlum var idi, gözümün ağı qarası, gözümü ona dikmişdim. Əziyyətlə böyütdüm, atasız böyütdüm. Gecəmi gündüzə qatdım. Avtomobil qəzasında dünyasını dəyişdi. İstəyirəm ona ait bir dənə şeir yazasınız. Allah rəhmət eləsin, məkanı cənnət, ruhu şad olsun inşallah. Və mən də götürüb yazmışam ki, bir ana var hər gün axşam, boğulur öz göz yaşında. Şəkilləri qucaqlayır, kədər gördüm baxışında. Dedim ana dərdin nədir? İnsan çəkməz belə zülüm. Dedi bala itirmişəm, baha olur bucuz ölüm. Yerimdə də dondum qaldım. Çox söz qaldı ürəyimdə. Deyəmədim bir söz ona, dərd daşıyır kürəyində. Dedi oğlum arzuları ürəyimdə yarım qoydu. Neçə ildir dərd çəkirəm, balam məni ağlar qoydu. Neçə ildir dərd çəkirəm, balam məni ağlar qoydu.